Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Naxçıvan Televiziyasının efirində mövzu bizi ictimai siyasi verilişini izləyirsiniz. Razılaşarsınız ki, bugün rəqəmsal bacarıqlara yiyələnmək cəmiyyətin bütün üzvləri üçün vacib əhəmiyyət daşıyır. Ən sadə halda biz ödəmə terminallarından, bankomatlardan, onlayn sifarişlərdən, nağdsız ödənişlərdən, sosial şəbəkələrdən istifadə zamanı təməl bilikləri bilmək məcburiyyəti hiss edirik. Mürəkkəb halda isə biz təhsildə, məşğulluqda, şahid olduğumuz 44 günlük şanlı vətən müharibəsində texnoloji yeniliklərin necə böyük fərqlər yaratdığını gördük. Bu siyahının sadalamanı çoxalda bilər. Ancaq dövr o dövrdür ki, insanlar yeni rəqəmsal biliklərin tələblərinə hazır olmalıdır. Bugün bu hazırlıqdan danışacağıq. Mövzu ilə əlaqədar studiyamızda qonaqlarımız var. Öncə onları təqdim edək. Qonaqlarımız Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyinin əməkdaşı Asimə Cəfərova, Naxçıvan Təhsil Şöbəsinin metodisti Ceyran Məmmədova, Naxçıvan Dövlət Universitetinin İnformasiya Kommunikasiya Texnologiyaları və Elektron Təhsil Şöbəsinin müdiri Hüseyin Əskərli. Xoş gördük sizləri. Öncə təşəkkür edirəm iştirakınız üçün. Ceyran Məmmə, öncə sizinlə başlayaq. Qeyd olunur ki, statistikalara baxsaq əgər, bugün Azərbaycanda əhalinin 55%-ə qədəri məhz rəqəmsal bacarıqlar barədə məlumatlıdır və onu praktikada istifadə edir. Geridə qalan faizi daha da artırmaq üçün bugün ölkədə təməli möhkəmləndirmək prinsipi əsas tutulub. Əslində, biz bunu, bu prinsipi Naxçıvanda da görürük. Nəyə görə? İbtidai təhsildə artıq bizim şagirdlərimiz ilkin bacarıqları və anlayışları bilir. Düzdürmü? Və digər tərəfdən, təhsil ekspertləri hesab edir ki, təhsildə bu göstəricini daha da artırmaq üçün seçilən təhsil metodu mövcud infrastrukturla, hədəflənən uğurlarla və hazırki vəziyyətlə tam şəkildə paralel aparılmalıdır. Və bu istiqamətdə bizdə artıq çox böyük irəliləyişlər var. STEM təhsil metodu bilirik ki, dünyada seçilən metodlardan biridir və Naxçıvanda artıq 2 ilə yaxında onun praktikası və uğurlarını görürük. Ümumiyyətlə, maraqlıdır. STEM təhsil metodu bizim təhsil sisteminə necə uyğun oldu və nələr qazandırdı? Buyurun, sizdən eşidək. STEM təhsil metodu bildiyimiz kimi, yəni dünyada hal-hazırda aktuallıq qazanan təlim metodudur. Bu təlim metodunun məqsədi şagirdlərdə intellektual düşüncəni inşaf etdirmək, formalaşdırmaq və şagirdlərin bütün fənlərdən əldə etdikləri biliklərin, yəni real həyatda problemlərin həllinə tətbiq etməkdir, yəni öz qarşılarına çıxan problemlərin həllini tapmaqdır. Bu təlim metodu sahəsində Muxtar Respublikada bildiyimiz kimi artıq 2020-21-ci tədrisindən etibarən yəni tədbiqinə başlanılıbdır ki, bu da Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 7 iyun 2021-ci il tarixli sərəncamı ilə Naxçıvan Muxtar Respublikasında STEM təhsil metodunun tətbiqi ilə bağlı tədbirlər planına yəni uyğun olaraq imzaladığı sərəncama görə Muxtar Respublikada artıq bu təlim metodunun tətbiqinə başlanılıb. İlk olaraq Muxtar Respublikada pilot məktəblər müəyyən olunmuşdu ki, bu pilot məktəblərdə 2020-21-ci tədris ilində bu tətbiq olundu və təbiidir ki, tətbiq olmağa başlamaqla yanaşı bu təlimin, yəni bu mövzuların çatdırılması ilə əlaqəli müəllim hazırlığı Muxtar Respublika Təhsil Nazirliyi tərəfindən ön planda saxlanıldı. Bu günə qədər 400-ə yaxın Muxtar Respublika Təhsil məktəblərində fəaliyyət göstərən müəllim təlimlərə cəlb olunubdu və bu təlimləri uğurla başa vuran müəllimlər Təhsil Nazirliyi tərəfindən sertifikatla təmin olunublar ki, bunlar da artıq təlimlər, yəni STEM təlimlərini məktəbdə tətbiq edirlər. Və eyni zamanda bununla yanaşı olaraq təbiidir ki, STEM təlim metodu elə bir təlim metodudur ki, bu digər fənlərdə olduğu kimi bu təlim metodunda da daim müəllim öz biliyini təkmilləşdirməli, yəni məlumat toplamalı, araşdırmalı. Bununla da əlaqəli olaraq Təhsil Nazirliyi tərəfindən hətta Türkiyə Respublikası Robotistan şirkətindən təlimçi müəllimlər, yəni beynəlxalq təlimçilər Naxçıvan Muxtar Respublikasına dəvət olunmuşdu ki, burada da müəllimlər yəni öz biliklərini təkmilləşdirmişdilər. Yəni Türkiyə təcrübəsindən də yararlanılır. Bəli, xarici təcrübədən də bəzi istifadə olunubdur. Və eyni zamanda onu da qeyd edək ki, bu təlimin tədrisi ilə yanaşı dərs vəsaitləri də olmalıdır. Bununla yanaşı olaraq, yəni tədrisə başlamamışdan öncə tədris proqramı hazırlanıb Təhsil Nazirliyi tərəfindən. Bildiyimiz kimi 6-7 siniflərdə tədris olunur bu təlim və eyni zamanda 6-7 siniflər üçün dərsliklər hazırlanmışdır və bildiyimiz kimi STEM təlim metodu xarici təlim metodu olduğuna görə yəni xarici ədəbiyyatlardan kitablar da tərcümə olunubdur. İndiyə qədər 7 kitab yəni hazırlanıbdır, 7 dərs vəsaiti hazırlanıbdır və bununla yanaşı olaraq da 22 minə qədər şagird, yəni STEM təliminə cəlb olunubdur. Bu təlimlərlə yanaşı
2021-2022-ci ildən etibarən də Muxtar Respublikada artıq 106 ümumi təhsil məktəbi məktəbində sistem kabinələri yaradılıb və lazımi avadanlıqlarla tam təmin olunubdur. Elektron lövhə, kompüter və eyni zamanda üst üstə printerlər və əlavə olaraq sistem avadanlıqları ilə təmin olunubdur. Və bildiyimiz kimi, yəni burada da şagirdlər 6-7 siniflərin yəni siniflərdə tədris olmasına baxmayaraq, yuxarı siniflərdən də 8, 9, 10, 11-ci sinifdə təhsil alan şagirdlərimiz də bu sahəyə çox böyük maraq göstərir. Yəni özləri yeni ideyalarla, yeni fikirlərlə müəllimlərə müraciət edirlər. Hətta bizim sistem təhsili ilə bağlı müsabiqələr keçirilir ki, Təhsil Nazirliyi tərəfindən həmin müsabiqələrdə yəni yuxarı sinif şagirdləri də könüllü olaraq iştirak edirlər öz layihələri ilə. Yəni əhatə dairəsi genişlənir. Bəli, əhatə dairəsi genişdir və eyni zamanda şagirdlər bu sahədə çox fəallıq göstərirlər. Çünki şagirdlərimiz artıq siz də qeyd etdiniz ki, ümumi təhsil məktəblərində bildiyimiz kimi informatika fənni 1-ci sinifdən 11-ci sinifə qədər tədris olunur və bu tədris olmada da təbii ki, şagirdlər artıq İKT biliklərinə yiyələnirlər ki, sistem təhsil metodunun əsasında da İKT bilikləri dayanır ki, burada da şagirdlər artıq yəni sadə proqramların yazılması, kompüterdə məsələn müxtəlif proqramların hazırlanması ilə tanışdılar ki, və bu sistem təhsil metodunda da şagirdlər yəni müxtəlif layihələrin hazırlanmasında eyni zamanda informatika biliklərindən geniş istifadə edirlər. Yəni yaradılan şərait, yaradılan artıq şagirdlər arasında seçilən, xüsusi qabiliyyəti, fərqli yanaşması olan şagirdlərin də ortaya çıxmasına belə deyək şərait yaratdı və biz onları festivallarda da gördük. Bəli, festival son olaraq festival iyun ayının 11-də festival keçirildi. Bu festivala da hazırlıq məqsədilə əslində bizim şagirdlərimiz artıq bu festivala hazır idilər bir növ. Ona görə ki 2 ildir ki Muxtar Respublikada sistem təhsil metodu artıq tətbiq olunur. Tətbiq olunandan da Təhsil Nazirliyi tərəfindən müxtəlif kateqoriyalarla müsabiqələr keçirilibdir. Bu müsabiqələrdə də şagirdlərimiz iştirak edir və hətta onda qeyd edək ki, ümumi təhsil məktəblərinin şagirdləri Bakı şəhərində keçirilən Sistem Azərbaycan festivalında da iştirak etmişlər və orada da 2021-ci il dekabr ayında və orada da Lego Sumo kateqoriyası üzrə, yəni Azərbaycan Respublikası üzrə 3-cü yerin qalibi olmuşdur Muxtar Respublikanın şagirdləri. Bəli. Və eyni zamanda may ayında da Steam Technofest festivalı keçirildi ki, Bakı şəhərində. Orada da şagirdlərimiz bir neçə layihə ilə iştirak etdilər və öz layihələrini mütəxəssislərin qarşısında təqdim etdilər. Və bununla yanaşı da artıq bizim şagirdlərimiz demək olar ki, bu 2 il müddətində tam olaraq festivala hazır idilər və təbii ki, Steam təhsil metodunun məqsədi də yenilikçi şagird anlayışı, yəni yenilikçi gələcəyə tam hazır mütəxəssis hazırlanmaqdır. Əslində burada yenilik deyəndə tam olaraq o məna verir ki, hazırlanan istənilən bir layihə müəyyən bir prosesi daha asan, daha qısa zamanda, daha əl çatan olması və daha səmərəli şəkildə, yəni bundan əvvəlki ənənəvi qaydadan daha üstün şəkildə tətbiqi ortaya qoymasıdır. Məsələn, siz qeyd etdiniz Türkiyə praktikasını, onu da vurğulayaq ki, sistem təhsil metodu dünyanın bir çox ölkələrində, Amerikada, İngiltərədə, Singapurda, İsraildə, Yaponiyada düzmü? Bir çox ölkələrdə artıq bu sistem kabinələri tədris, tətbiqi prosesləri keçib, həmin praktikalarında nümunələri burada şagirdlərə göstərilir. Çox uğurlu nəticələrini siz qeyd etdiniz, hansı ki festivallarda biz o şagirdləri izlədik, onların hazırladığı layihələri gördük. Bunlar ümumi o şagirdlərin deyil, bizim də uğurlarımızdır və yaradılan şəraitdən istifadə edib, nə qədər irəli getsək, gələcəkdə bizim üçün də ixtisaslı kadrlar olacaqlar deməkdir. Ümumi yanaşsaq isə, Aysma xanım, bugün ölkədə rəqəmsallaşmaya bütün sahələrdə diqqət çəkilir və xüsusi investisiyalar qoyulur. Xüsusən vətəndaşlar üçün təmassız xidmətlərin təşkil olunması, burada daha çox şəffaflıq, daha əlçatanlıq, rahat istifadə ön planda durur. Hətta artıq məişətdə belə biz, elə texnologiyalar vardır ki, seçimdən çox tələbata çevrilibdir. Düzdürmü? Artıq zaman bunu tələb edir. Bu istiqamətdə Naxçıvan Muxtar Respublikasında İKT sahəsi hansı mərhələdədir? Həm infrastruktur olaraq, həm də yenilikçi baxış olaraq. İlkin olaraq onu qeyd edeyim ki, hazırda Muxtar Respublikamız bütün sahələrdə dinamik inkişaf edir. Bu sahələrdə informasiya kommunikasiya texnologiyalarının, o cümlədən telekommunikasiya sahəsinin inkişafına da təsir göstərmişdir. Nəzər sallasaq, statistikaya görək ki, hal-hazırda Muxtar Respublikanın bütün yaşayış məntəqələrində geniş zolaqlı internet xidmətlərinə çıxış mövcuddur. Son dövrlərdə Muxtar Respublikada mobil operatorların fəaliyyətinin təşkil edilməsi, 4G, Naxtel, simsiz texnologiyasının tətbiqi, həmçinin yeni nəsil ATS-lərin, avtomat telefon stansiyalarının təşkili, mövcud avtomat telefon stansiyaları, internet platalarının artırılması, fiber optik xətlərin çəkilişi, bütün bu həyata keçirilən tədbirlər informasiya kommunikasiya texnologiyanın inkişafına zəmin yaratmışdır.
Bundan əlavə müxtar respublikada elektron hökumətin formalaşmasında da zəruri işlər keçirilmişdir. Vətəndaşların müraciətləri üzrə elektron qeydiyyat sisteminin, həmçinin idarələrarası elektron sənəd dövriyyəsinin formalaşması, bunlarla bərabər dövlət qurumlarına, vətəndaşlara, sahibkarlıq subyektlərinə elektron imza sertifikatlarının verilməsi uğurla həyata keçirilmişdir. Elektron imzadan söhbət etmişdən qeyd edeyim ki, 2022-ci ilin ötən dövrü ərzində 240 ədəd elektron imza sertifikatı aidiyyət üzrə istifadəçilərə təqdim edilmişdir. Bundan əlavə müxtar respublikada həyata keçirilən aparılan abadlıq qurucuq işlər çərçivəsində telekommunikasiya sistemində yenilənməsi istiqamətində işlər görülmüş, rabitə xətt təsərrüfatında təmir bərpa işləri aparılmışdır. İstifadəyə verilən kənd mərkəzlərində rabitə sahələri üçün müvafiq sahələr, otaqlar ayrılır. Yeni rabitə evləri istifadəyə verilir. Yeni avtomat telefon stansiyaları quraşdırılaraq istifadəyə verilir. 1000-ə yaxın abonent stasionar telefon xətti ilə, 3000-dən artıq abonent isə ADSL internetlə təmin edilmişdir. Hal-hazırda müxtar respublikanın bir sıra rayonlarında mövcud avtomat telefon stansiyalarına internet plataları əlavə edilmiş. Bu da ki, artan tələbat fonunda əhalinin internet xidmətlərinə olan tələbatın ödənilməsinə şərait yaratmışdır. Həmçinin bu yaxın günlərdə Naxçıvan şəhərin Qaraçuq kəndində, Babəş rayonunun Nehrəm qəsəbəsində və Şıx Mahmud kəndlərində və Şahbuz rayonu Başı küçəsində müxtəlif tutumlu yeni nəsil incəyin tipli avtomat telefon stansiyaları quraşdırılaraq sakinlərin istifadəsinə verilmişdir. Bunlardan əlavə Evətək optika layihəsi də uğurla davam etdirilmiş. Layihə çərçivəsində qeyd edim ki, Evətək optika layihəsi Naxçıvan şəhərində həyata keçirilir. Layihə çərçivəsində fərdi mənzillərə, idarə müəssisə təşkilatlara, dövlət qurumlarına fibro optik xətlər çəkilir, zəruri avadanlıqlar quraşdırılır. Texnologiya GPON texnologiyası əsasında həyata keçirilir. GPON texnologiyasının üstünlüklərinə gəldikdə isə istifadəçilər bir xətt üzərindən internet, telefon və IPTV xidmətlərindən istifadə edirlər. Həmçinin yüksək sürətli internet, 100 megabit saniyədək qoşulma və digər interaktiv xidmətlərdən istifadə imkanı yaradılır istifadəçilər üçün. Qeyd olunanlara yanaşı Nazirliyin səlahiyyətli mütəxəssislər tərəfindən mütəmadi olaraq müxtar respublikanın şəhər və kəndlərində monitorinqlər aparılır, rabitə xətlərinə, abunə qurğularına baxış keçirilir, istifadəyə yararsız dirəklər yenilənir, müxtəlif tutumlu kabellər yenilənir, fibro optik xətlər çəkilir, müxtəlif tutumlu. Bundan əlavə müasir telekommunikasiya avadanlıqlarından istifadə etməklə internet verilişindəki qırılmalar səbəbləri araşdırılır. Qırılmalar varsa onlar aşkarlanıb bərpa edilir. Həmçinin abonentlərlə görüşlər keçirilir. Abonentlərin ünvanlarında olan avadanlıqlara baxış keçirilir. Onu da qeyd edim ki, bu yeni nəsil telekommunikasiya avadanlıqları vasitəsilə abonentləri evinə daxil olan internetin sürətini ölçmək, internetin keyfiyyətini ölçmək imkanı da yaradır. Bəli, sizin qeyd etdiyiniz bu məlumatlar ümumiyyətlə İKT sayəsində infrastrukturda təməl dayaqların möhkəmləndirilməsi istiqamətində işlərdir və bu işlər arzu olaraq da davam edir. Siz qeyd etdiniz, ən son yeni texnologiyaların tətbiqi, telekommunikasiya sayəsini xüsusilə vurguladınız, internet xidmətlərinin daha əlçatan olmasını vurguladınız. Bütün bunlar nə deməkdir? Yaradılan şərait nəticəsində əmək bazarında artıq bu istiqamətdə fəaliyyət qurulur. Məsələn, nağd ödənişlərin həyat dairəsi genişlənir. Bank xidmətlərində bir çox onlayn xidmətlər təklif olunur. Bütün bu proseslər onu tələb edir ki, insanlar məşğulluq, təhsil, sosial ünsiyyətdə belə rəqəmsal bacarıqları bilməlidir. Bilməyən zaman bir çox imkanlardan təcrid olunurlar. Həm də o reallığı qeyd etməliyik ki, bugün əmək bazarında işə götürənlər informasiya-kommunikasiya texnologiyaları sahəsində daha peşəkar və yenilikləri bilib tətbiq etmə bacarığı yüksək olan şəxsləri işə götürürlər və o kadrları, o mütəxəssisləri axtarırlar. Bilirik ki, Naxçıvan Dövlət Universiteti informasiya texnologiyaları sahəsində məhz bu kadrları hazırlayır. Ümumiyyətlə, bu hazırlıq prosesi, proqram necə qurulur, gələcəyin kadrları necə hazırlanır? Dünyada bugün müasir standartlara cavab verən yeni texnologiyaların tətbiqi, rəqəmsal bacarıqların artırılması artıq aktual bir problemə çevrilmişdir. Yəni, bütün dünya ölkələri, inkişaf etmiş ölkələri götürsək, hər kəs artıq yeni trend olaraq texnologiyanın inkişaf etdirilməsi, ora yeni modulların əlavə edilməsi, rəqəmsal bacarıqlara malik kadrların əmək bazarına cəlb edilməsi istiqamətində işlərə başlamışdır. Ölkəmizdə bu sahədə xeyli irəliləyən işlər var və sizin də qeyd etdiyiniz kimi az öncə bu sahədə yeni texnologiyalar sahəsində xeyli dönüş yaranmışdır. Həm sistem təhsil metodunun, həm yeni texnologiyaların ölkəmizdə tətbiqi artıq əmək bazarına yeni istedadlı kadrların cəlb edilməsini aktual mövzuya çevirir. Məhz bu baxımdan Naxçıvan Dövlət Universitetində
yeni ixtisaslı kadrların hazırlanması, bunların əmək bazarını uyğunlaşdırılması istiqamətində mühüm işler görülmüşdür. Bilirsiniz ki, Naxçıvan Dövlət Universitetində mühəndislik fakültəsi fəaliyyət göstərdi və mühəndislik sahəsində bir çox ixtisaslar vardır ki, bütün bu ixtisaslar Muxtar Respublikamızda və ölkəmizdə rəqəmsal bacarıqlara malik olan kadrların işə cəlbində böyük əhəmiyyət kəsb edir. Məhz bu baxımdan informasiya texnologiyaları ixtisası artıq illərdir ki, Naxçıvan Dövlət Universitetində tədris olunur və əmək bazarına uyğun olaraq kadrlar yetişdirilir burada. Lakin günün artan tələbi artıq bizdən onu tələb edir ki, biz yeni bacarıqlara, yeni texnologiyaya, yeni innovativ düşüncəyə malik olan gəncləri hazırlayaq və əmək bazarına təqdim edir. Burada önəmli faktorlardan biri mən qeyd etmək istəyirəm, xarici dil biliklərinin olmasıdır. Çünki bilirsiniz ki, yeni texnologiyalar, yeni biliklər artıq bizdən müasir xarici dillərin bilməsini zərurət halına çevirir. Məhz bu baxımdan Naxçıvan Dövlət Universitetində AES mərkəzi açılıb və qeydiyyat və imtihan mərkəzi fəaliyyət göstərir ki, artıq tələbələr AES sertifikatları almaq üçün oraya müraciət edirlər və ingilis dillərini daha da təkmilləşdirirlər. Növbəti olaraq isə Naxçıvan Dövlət Universitetinin mühəndislik ixtisasları sahəsində yeni ixtisaslar əlavə olunur bu sıraya və burada istedadlı kadrların hazırlanması üçün müvafiq işlər görülür. İnformasiya texnologiyaları ixtisasında təhsil alan tələbələrin mövcud əmək bazarını, yəni tələbatın artdığı nəzər alaraq biz yeni ixtisasların açılmasını, artıq zərurət halına çevrildiyini gördük və ötən ildən universitetimizdə elektrik və elektronika mühəndisliyi ixtisası açılmışdı ki, bilirsiniz ki, bugün sistem təhsil metodunun əsasında dayanan robot texnologiyasında məhz elektrik və elektronika mühəndisliyinə olan tələb çox aktualdır və bu sahədə olan ixtisaslı kadrlara daha çox ehtiyac vardır. Bu ildən isə yeni qəbul apanının proseslərin avtomatlaşdırılması ixtisası artıq Naxçıvan Dövlət Universitetində tədris olunacaqdır və hər gün, hər an yenilikləri izlədikcə o yeniliklərə uyğun kadrların hazırlanması, mütəxəssislərin hazırlanması bizim qarşımızda prioritet sahəyə çevrilir. Məhz gələcəkdə bu ixtisasların biz tədrisinin ingilis dilində aparılması nəzərdə tuturuq və burada sual yarana bilər ki, ixtisaslı mütəxəssislərin, yəni onlara dərs deyəcək müəllimlərin, professor müəllim heyətinin hazırlığı hansı səviyyədədir? Bu baxımdan da Naxçıvan Dövlət Universitetində elektron təhsil şəbəkəsi və rəqəmsal multimedia infrastrukturu yaradılıb ki, bu da birbaşa tələbə müəllim heyətinin onlayn xidmətlərdən istifadə edərək daha mükəmməl təhsilə alçatanlığını təmin etmişdir. Naxçıvan Dövlət Universitetində professor müəllim heyətinin hazırlığı hər zaman diqqət mərkəzindədir və istər yerli mütəxəssislər tərəfindən, istərsə beynəlxalq onlayn seminarların qoşulması, webinarların təşkil edilməsi hər gün demək olar ki, bizim diqqətimizdədir və biz burada müəllimlərin ən yeni texnologiyalardan istifadəsi üçün onların kurslara göndərilməsi, xarici ölkələrə ezam olunması və onlayn webinarlara qatılması kimi tədbirləri təşkil edirik. Ötən ilə biz nəzər salsaq, bəlkə deyərdim, yüzlərlə daha çox webinarlar təşkil edilmişdir ki, bu webinarlarda dünyanın ən nüfuzlu universitetlərinin professorları tərəfindən təşkil edilmişdir, akademiklər tərəfindən təşkil edilmişdir və hər dəfə bizim müəllimlər, professorlar o webinarlara, tələbələr o webinarlara qoşulanda yeni bir bilik, yeni bir təcrübə, yeni fərqli yanaşma metodu öyrənirlər və bunu da öz gündəlik dərs prosesində tətbiq edirlər. Və qeyd etmək istəyirəm ki, ölkə miqyasında yeni texnologiyalara olan tələb, yeni bacarıqlara olan tələb artıq ölkədə yeni bir, fərqli bir yanaşmanı, universitet sənaye işbirliyini ortaya qoymuşdur. Bax, sizin az öncə qeyd etdiyiniz əmək bazarında olan tələbat məhz bu universitet sənaye işbirliyi vasitəsilə təmin ediləcəkdir. Hüseyin müəllim, siz qeyd etdiniz məhz universitetlə, yəni belə deyək, kadrların hazırlanması ilə sənaye bazarı arasında əlaqənin qurulması. Bilirik ki, Naxçıvanda hamilik proqramı var və bu proqram çərçivəsində bu ilkin praktika reallaşır əslində. Ancaq burada digər bir məsələmiz var bizim. Tələbələrin universitetdən məzun olduqdan sonra əmək bazarında o rəqabət meyarına qoşulmaq üçün özlərində aktivliyin olması. Razılaşarsınız, bugün sosial şəbəkələrdən istifadə əhatə dairəsi genişlənir, kütləvi informasiya vasitələrinin əhatə dairəsi genişlənir. Ancaq informasiya təhlükəsizliyi ilə bağlı mütəxəssis axtaran zaman çox az sayda tapılır. Və yaxud da biz ən son kommunikasiya texnologiyalarının tətbiqini deyirik. Bu proqramlaşdırma dillərini bilən yeniliklərin hansı sahələrdə daha yararlı olacağını, nələrdə üstünlük qazanacağını ekspert olaraq təhlil edən daha çox mütəxəssislərə ehtiyacımız var. Bugün o dövrdür ki, biliklərin əzbərlənərək deyil, praktikada tətbiqi ilə möhkəmləndiyini görürük. Şəhər xanım, əvvəllər razılaşardınız ki, təkcə nəzəri biliklərlə öyrənməklə tələbə məzun ola bilirdi və əmək bazarında çox rahat iş tapa bilirdi. Artıq bugün nəzəri bilikləri olan
gənclərə deyil, daha çox praktik bilikləri olan və öyrəndiyi bilikləri, universitetdə öyrəndiyi bilikləri praktikada tətbiq edə bilən gənclərə ehtiyac var. Məhz Naxçıvan Dövlət Universitetində bu sahədə işlər görülür. Bizim İKT və Elektron Təhsil Şöbəsi artıq bir neçə ildir ki, ətrafında könüllü tələbələr birləşməklə onları birbaşa təhsil müddətində nəzəri və praktiki dərslərə cəlb edirlər. Yəni, insanlar nəzəri öyrənişləri, bilikləri birbaşa praktikada tətbiq edə bilir. Bu, bizə nə verəcək? Gələcəkdə hazır praktik bilikləri olan kadrların yetişdirilməsi üçün bizə bir yol göstərir, yəni köməkli göstərir. Baxın, əgər tələbə kompüterin müəyyən funksiyalarının dərslə nəzəri şəkildə öyrənirsə, bunu praktikada necə istifadə edəcəyini artıq bizim şöbədə könüllü olaraq həyata keçirir. Və bundan başqa biz bu ilin fevral ayında ölkədə ilk dəfə informasiya texnologiyaları üzrə bootcamp təşkil etdik və bootcampın təşkil edilməsində məqsəd proqramlaşdırma dillərini, proqramların yazılmasını, hansı proqramlaşdırma dilləri daha aktualdır, bunların sindaksi necə təşkil olunubdur, informasiya təhlükəsizliyi sahəsində mövcud problemlər, onların həlli yolları ilə bağlı biz müəyyən mütəxəssisləri bu bootcampa təşkil edirik. Burada ölkəmizdən və ölkəmizdən kənar qoşulan mütəxəssislər vardır ki, onlar birbaşa olaraq tələbələrə yeni metod və üsulları öyrədirlər. Sizin də qeyd etdiyiniz kimi nəzəri bilikləri hər kəs öyrənə bilər. Məsələn, informasiya təhlükəsizliyi, elektron postun təhlükəsizliyi necə təşkil olunmalıdır? Amma bunu praktiki olaraq həyata keçirə bilən biz etik hakker olsun, hakker olsun və digər bu sahədə ekspert olsun, yəni bunların yetişdirilməsi artıq praktik bilikləri tələb edir. Məhz bu baxımdan da biz ətrafımızda könüllüləri birləşdirmişik və hər dəfə könüllülərlə biz müəyyən işlər görəndə onlar daha yeni biliklər əldə edirlər. Məsələn, İş gəldiyi zaman bu minimal biliklərlə başlamışdırsa işə artıq bugün bizim əməkdaş kimi fəaliyyət göstərir orada. Yəni, bizə yaxından köməkli göstərir və bu, həmin gəncin, həmin tələbənin praktik biliyinin artırılmasına səbəb olur. Və gələcəkdə əmək bazarına biz hazır formalaşmış kadr təqdim edəcəyik. Belə tələbələrimiz var sözsüz ki, və onların inkişafı da dəstəklənir. Biz STEM festivalında bu şagirdlərimizi, tələbələrimizi gördük. Hətta Naxçıvan Dövlət Universitetinin təmsil edən tələbə də müəyyən bir... Birinci yerə layiq görülmüşdü. Təkcə STEM festivalı deyil, Texnofest Azərbaycan və digər bu kateqoriyada olan yarışlar gənclərdə həvəs yaradır. Onlar daha praktik işləri cəlb olmaq istəyirlər, daha yeni layihələr ortaya qoymaq istəyirlər. Mövcud prototiplərin daha da təkmilləşdirilərək təqdim edilməsi istiqamətində işlər aparırlar. Hüseyin müəllim, üzr istəyirəm. Həm STEMFEST-də, həm də TEXNOFEST-də sizin iştirak edən nümayəndəniz hansı layihəsi ilə seçildi? Bizim TEXNOFEST Azərbaycanda nümayəndə heyəti olaraq mən də iştirak etdim və Smart Qarabağ hakatonu üzrə bizim orada yarışlar təşkil edilmişdi və ağlı kənd təsərrüfatı layihəsi üçün bir dron hazırlamışdıq. Hansı ki, bu ağlı kənd təsərrüfatında torpağın şumlanması, suvarılması, yəni insan əməyi olmadan mövcud işlərin həyata keçirilməsi üçün hazırlanmış bir dron idi. Yəni, bu da çox maraqla qarşılanmış bir layihədir və biz onun təkmilləşdirilməsi istiqamətində hazırda işlər apardıq və bir prototip halına salınıb. Daha təkmil variantda onu biz yəqin ki, Kənd Təsərrüfat Nazirliyi aidiyyatı qurumlara təqdim edəcəyik. STEM Naxçıvan Festivalında isə bir çox layihələr, kateqoriyada olan layihələr vardır. Məsələn, gözdən əlli insanlar üçün detektor, yəni hərəkəti izləyən detektor, meşə yanğınlarının mühafizə sistemi, ağlı düymə, ağlı ev layihəsi və digər yəni yaşıl texnologiyalar və sosial texnologiyalar kateqoriyasına aid olan bir çox layihələr vardı. Və orada yer tutan layihələrdən biri məhz ağlı şkaf layihəsi idi ki, ağlı şkaf layihəsi də yəni sənayedə istifadə olunan və insanlara axtardığı hər hansı bir məhsulu tapmaqda kömək edən bir layihə idi. Yəni, təbii ki, bunlar ilkin prototiplər idi və bu layihələr daha da təkmilləşdirəcək. Sual yaradına bilər ki, dünyada belə layihələr yoxdurmu? Var, amma biz bilirik ki, start-up, innovasiya əslində mövcud layihəni daha da təkmilləşdirərək fərqli formatda istifadəçilərə çatdırılmazdı. İnsanların bu layihədən olan yəni istəyini nəzərə alıb, daha hansı funksiyalar bura əlavə edə bilərik, daha hansı yeniliklər edə bilərik. Yəni, tələbata uyğun həmin layihələri modifikasiya edərək yenidən cəmiyyətə təqdim etmək. Bu halda startup uğurlu olur. Məhz bizim işlədiyimiz layihələr də mövcud layihələrin və mövcud olmayan layihələrin daha da təkmilləşdirilərək, yenidən dizayn edilərək, proqramlaşdırılarak cəmiyyətə təqdim edilməsi istiqamətindədir. Təşəkkür edirəm Hüseyin müəllim. Bu istiqamətdə mühüm detalları vurğuladı. Ceyran müəllim, Hüseyin müəllim qeyd etdi ki, məhz STEM festivalında tələbələrin hazırladığı məhz layihələr müəyyən xüsusiyyətləri ilə fərqlənirdi. Bəs sizin şagirdlərin hazırladığı layihələr hansı yeniliklərlə fərqlənirdi və nələr göstərildi?
Muxtar Respublikada ilk dəfə keçirilən STEM Təhsil Festivalında Təhsil Nazirliyi tərəfindən hazırlanmış əsasnaməyə uyğun olaraq 11 kateqoriya üzrə müsabiqələr keçirilirdi. Bu kateqoriyalardan ikisi, Hüseyin müəllim də qeyd etdi ki, yaşıl texnologiya və sosial texnologiya ali təhsil müəssisəsi üçün nəzərdə tutulmuşdu və digərləri isə mütəhsil məktəbləri üçün idi. Bu kateqoriyalar əsasən robotunu yarat kateqoriyasıydı, üstü bacarıqlar, short move kateqoriyasıydı ki, burada şagirdlər öz ideyaları əsasında özlərinin iştirakı ilə qısa film hazırlamışdılar. Əlavə olaraq labirint robotuydu və manzanaq robot yarışıydı, mikrobit coding kateqoriyasıydı ki, burada şagirdlərin mikrobit texnologiyasında kodlaşdırmaları aparılması yoxlanılırdı, yəni müxtəlif verilən layihələr əsasında və eyni zamanda şagirdlərimiz burada yaratdıqları belə deyək, sərbəst layihələr də var idi ki, ağlı ev layihəsi idi, sonra əlavə olaraq texniki kollecin yaratdığı qatar layihəsi idi və bu ağlı qatar layihəsi idi. Bunlar yəni fərqlənirdi ki, burada da şagirdlər müxtəlif ideyalarını və eyni zamanda dron kateqoriyası da var idi. Dron kateqoriyası üzrə Naxçıvan Qarnizonu Tam Orta Məktəbi və Heydərəyev adına hər bir liseyi yəni komandalar iştirak edirdi. Festival ilk dəfə idi Naxçıvanda keçirildi. Belə deyək, 2 illik praktikanın hardasa hesabatı xarakterli idi. Hüseyin müəllim qeyd etdi ki, ali təhsil məkanında məhz gələcək ixtisaslı kadrlar üçün bu şərait yaradılır. Əslində, bu yeni dövrün tələbi ilə bağlıdır Hüseyin müəllim. Çünki digər tərəfdən biz baxsaq, yeni nəsil daha savadlı, daha praktiki qabiliyyətlərə malik nəsil olaraq yetişir. Ceyran xanım sadalayır, məhz o layihələri ki, hansı biz 5 il əvvəl bunu düşünə bilərmiydik, bizim şagirdlərimiz belə layihələr hazırlaya bilər. 5 il sonra bu şagirdlərin biz hansı nöqtədə olacağını düşünsək, zamanın tələbinə uyğun olaraq o şərait və tələbkarlıq meyarı da artır. Ceyran xanım, təbii ki, bu proses ardıcıl davam edir. Yəni, STEM festivalı ilə bu iş yekunlaşmadı. Ötən həftələrdə siz STEM yay məktəbini təşkilatında iştirak etdiniz, o proqram da maraqlıdır. Burada şagirdlərə nələr öyrədilir? Ötən yay tətilində olduğu kimi bu ildə yəni şagirdlərin yay tətilinin səmərəli keçirilməsi məqsədi ilə STEM yay məktəbi layihəsi həyata keçirildi. Bu layihədə də Muxtar Respublika Ümumtəhsil məktəblərində təhsil alan və eyni zamanda STEM təhsil festivalında, yəni STEM təhsil müsabiqələrində fəal iştirak edən şagirdlər burada iştirak edirdi. 50-yə yaxın şagird yəni bu layihədə iştirak edirdi. Burada da proqram fərqli hazırlanmışdı ki, artıq biliklərin təkmilləşdirilməsi istiqamətində burada birinci növbədə humanoid robot, GIDI starter robotuydu, təhsil robotu, sonra MakeBot robotuydu, MBotuydu. Bu robotların proqramlaşdırılması artıq şagirdlərə öyrədilirdi və eyni zamanda əlavə olaraq, yəni keçirilən təlimin ikinci günündə isə mikrobit kodlaşdırılması şagirdlərə öyrədilir və burada yəni biz müəllimlər üçün də, təlimçi müəllimlər üçün də nisbətən asan olduğuna görə ki, artıq şagirdlər özləri sərbəst bu kodlaşdırmanı apara bilirlər və layihələr təqdim etdilər. Sonra əlavə olaraq üçüncü günündə isə Arduino platforması şagirdlərə öyrədildi. Arduino platformasında da şagirdlər müxtəlif proqramlaşdırmadan istifadə edir, yəni kodlardan istifadə edərək layihələr hazırladılar. Yəni burada artıq şagirdlər özləri sərbəst, yəni öz fikirləri, ideyaları ilə layihələrin hazırlanmasında iştirak etdilər və STEM yay məktəbində, yəni şagirdlərin digər vaxtlarında da səmərəli təşrif məqsədi ilə robotlara aid video filmlər təqdim olundu və müxtəlif oyunlar keçirildi. Hətta əgər izlədinizsə, humanoid robotun iştirakı ilə şagirdlər səhər idmanında etdilər. Yəni, bunun özü də bir yenisidir. Şagirdlər çox böyük marağına fəal iştirak edirdilər. Bu şagirdlərin də gələcəkdə peşəkar kadrlar olacağını deyə bilərik. Çünki Texnologiyalar Parkı Naxçıvan Dövlət Universitetində artıq tikilir istifadəyə veriləcək və onun fəaliyyəti dövründə də daha peşəkar kadrları biz görə biləcəyik. Asimə xanım, biz qeyd etdik həm orta təhsil bazasında, həm ali təhsil bazasında məhz İKT sayəsində şagirdlərin biliklərinin, bacarıqlarının möhkəmləndirilməsi və praktikada tətbiqini. Bu istiqamətdə ümumiyyətlə Rabitə Nazirliyi olaraq hansı layihələr hazırlanır, hansı tədbirlər həyata keçirilir? Çünki bir maarifləndirmə meyarının üzərinə böyük yük düşür. Bu əhatə dairəsinin daha da genişlənməsi üçün, xüsusi məqamlara diqqət çəkilməsi üçün Rabitə və Yeni Texnologiyalar Nazirliyi müəyyən bir proqramı vardır. Bu proqram çərçivəsində hansı işlər görülüb? Əvvəlcə onu qeyd edeyim ki, Rabitə və Yeni Texnologiyalar Nazirliyi tərəfindən ixtisaslı kadrların hazırlanması, işçilərin zəruri peşə istiqaməti üzrə biliklərin artırılması istiqamətində mütəmadi işlər həyata keçirilir. Dünyanın qabaqcıl dünya ölkələrinin təcrübəsindən istifadə edərək Nazirliyin aparatının, həmçinin internet və yeni texnologiyanın tədrisi mərkəzində mühəndis proqramçılarının müvafiq onlayn kurslara
koşulurlar. Onlar için seminar ve təlimler təşkil edilir. Programçılar için sistem inzibatçılığı, şəbəkə inzibatçılığı, verilənlər bazası üzrə dərslər tədris olunur. Həmçinin front-end və back-end developer olmaqla HTML, CSS, JavaScript, Bootstrap, Python, Java, PHP programlaşdırma dilləri və programlaşdırma dilləri üzrə istifadə olunan kitabxanaları barəsində zəruri bilişlərə yiyələnirlər. Həmçinin programçıların web saytlarının hazırlanmasında Figma grafik dərslər üzrə də müəyyən bilişlərə yiyələnirlər. Web saytların hazırlanması, qlobal şəbəkədə yerləşdirilməsi proqramçılar tərəfindən həyata keçirilir. Əlavə olaraq, qeyd edeyim ki, hazırda ötən dövr ərzində 10 dövlət qurumun saytları hazırlanıb, yenilənmişdir. Bunlarla yanaşı Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin muzeylərlə interaktiv əlaqələrin yaradılması məqsədi ilə onlayn video konferansı proqramı da hazırlanıb, qlobal şəbəkədə yerləşdirilmişdir. Proqramı eyni zamanda 250-yə yaxın məktəbin onlayn tədrisə qoşulması təşkil olunmuş. Bu vasitəsilə də açıq dərslər keçirilmişdir. Bundan əlavə qeyd edə bilərəm ki, Nazirliyin hamiliyinə verilmiş ixtisaslar üçün maarifləndirici görüşlər keçirilir. Tələbələrin praktikada olduğu müddətdə onların praktika keçmələri üçün Nazirlik tərəfindən hər cür şərait yaradılır. Onlar istər ATS-lərin iş prinsipi, istər kompüter avadanlıqları, antivirus proqramları, əməliyyat sistemləri haqqında zəruri bilişlərə yiyələnirlər. Bunlardan əlavə olaraq Naxçıvan Dövlət Universitetində Nazirliyin hamiliyinə verilmiş Naxçıvan Universitetinin, Texniki Kollecin və Naxçıvan Dövlət Universitetinin tələbələri ilə birlikdə Azərfon Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən seminar keçirilmişdir. Bundan əlavə Huawei şirkəti tərəfindən Naxçıvan Universitetində aid ixtisasın tələbələri üçün seminarlar təşkil olunmuşdur. Əlavə olaraq Microsoft Korporasiyası nümayəndəliyi tərəfindən webinar təşkil edilmişdir. Bundan əlavə Defiskov Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən Muxtar Respublikada fəaliyyət göstərən bankçılarda çalışan informasiya texnologiyalar sahəsində çalışan əməkdaşlar üçün seminarımız keçirilmişdir. Hazırda bu yaxın zamanda beynəlxalq arenada tanınmış şirkətlərin Türkiyə nümayəndəçiləri tərəfindən həm Nazirliyin aparatının, həm tabeli qurumların əməkdaşları üçün, həmçinin Muxtar Respublikada bank sahəsində çalışan əməkdaşlar üçün webinar keçirilmişdir. Bundan əlavə olaraq Puta Global Enerji Şirkətinin mühəndisləri tərəfindən Nazirliyin aparatının, tabeli qurumlarının, həmçinin Naxçıvan Muxtar Respublikası Radio Televiziya Ötürücü Mərkəzi Publik Hüquqi Şəxsinin aid əməkdaşlarına telekommunikasiya avadanlıqlarının təqdimatı barəsində təlim keçirilmişdir. Bu, burada yeni nəsil telekommunikasiya avadanlıqlarının istifadə qaydaları, texniki xüsusiyyətləri haqqında məlumat verilmiş, həmçinin aidiyyəti əməkdaşlara praktiki cəhətdən bunların istifadə qaydaları barəsində də məlumat verilmişdir. Bu sahədə işlərimiz demək olar ki, davam edir. Yəni, mütəmadi olaraq İnternet və Yeni Texnologiyanın Tədrisi Mərkəzinin istərsə də Nazirliyin maddi texniki bazası möhkəmləndirilir. Daimi olaraq işçilərimizin ixtisaslı kadr kimi yetişmələrində, ixtisasların zəruri peşə istiqaməti üzrə bilişlərin artırılması sahəsində tədbirlərimiz iş planlarına uyğun olaraq davam etdirilir. Gələcəkdə də yeni kadrların hazırlanması istiqamətində işlərimiz görüləcəkdir. Bəli, rəqəmsallaşma üzrə gedən bu prosesdə bütün qurumların üzərinə mühüm vəzifələr düşür. Siz qeyd etdiniz, məhz bu tədbirlər həyata keçirilir və hamiliklə əlaqədar olaraq gələn şagirdlər, tələbələr də məhz o təcrübədən yararlanırlar. Bu da çox önəmli bir meyardır. Hüseyn müəllim, az əvvəl qeyd etdi ki, biz Texnologiyalar Parkı çox böyük bir layihədir, mega bir layihədir. Naxçıvan Dövlət Universitetində tikintisi həyata keçirilir və qısa zamanda yekunlaşacaqdır. Tikintisi hansı mərhələdədir? Bizim təhsilimizə nə qazandıracaq? Bir universitetdə Texnologiyalar Parkının hazırlanması təkcə Muxtar Respublikamıza deyil, eyni zamanda ölkəmizə mühüm töhfə verəcəkdir. Texnologiyalar Parkının hal-hazırda inşası davam etdirilir və əsas binanın işləri yekunlaşmaq üzrədir və burada yeni olaraq biopark binası tikilir ki, burada artıq biopark binasının da təməli atılmış və tikinti işləri davam etdirilir. Yəqin ki, üzümüzə gələn aylarda tamamlanma işləri qismən yekunlaşacaq, amma bu Texnologiya Parkının əsas inşaat işlərindən başqa burada layihələndirmə işləri var. Burada otaqların strukturunun təşkil edilməsi, bilirsiniz ki, burada coworking mərkəzləri, startup mərkəzləri, proqramlaşdırma otaqları var. Eyni zamanda burada rezident şirkətlərin və təlimçilər üçün ofislər yaradılıbdır. Bütün bu otaqların layihələndirilməsi və onların dünya təcrübəsinə uyğun olaraq modelin dizaynda hazırlanması əsas prioritet məsələlərdəndir və biz bu işləri Naxçıvan Dövlət Universiteti olaraq həyata keçirəcəyik və bu sahədə ilkin işlər artıq görülüb. Türkiyənin qabaqcıl
texnoparklarında biz onlarda olmuşuq, onların praktikasını görmüşük və həmin praktikanı burada tətbiq etməyə çalışırıq. Həmçinin İstanbul Texnik Universitetinin Arı Texnoparkı ilə bizim əməkdaşlıq protokol olmuşdu ki, həmin Arı Texnoparkının modelinə uyğun olaraq Naxçıvan Dövlət Universitetinin Texnologiya Parkı qurulacaqdır. Burada əsas məqsəd universitet sənaye işbirliyini yaratmaq, tələbələrin burada hazırladıkları prototipləri, layihələri, eyni zamanda mütəxəssislərin hazırladıkları layihələri birbaşa istehsala yönəltmək əsas məqsədimiz və bu ümumilikdə universitet sənaye işbirliyi nəyə imkan verəcək? İmkan verəcək ki, həm əmək bazarına uyğun ixtisaslı kadrların hazırlanması daha tez bir mərhələdə başa çatdırılsın, həmçinin hazır prototiplər, hazır məhsullar sənayeyə təqdim edilsin, onlar istehsala çevrilsin. Eyni zamanda müxtəlif respublikamızda və ölkəmizdə ixtisaslı kadra olan tələbatını qarşılanması istiqamətində mühüm təhvə verəcək. Burada xarici şirkətlərin, biz Microsoft, Cisco kimi şirkətlərin burada rezident olaraq çalışmasına çalışırıq və onların burada asdıqları rezident ofislərdə təkcə tələbələr deyil, eyni zamanda digər ali məktəblərin, dövlət qurumlarının nümayəndələri qarşılana biləcəklər, müxtəlif webinarlarda iştirak edəcəklər, həmin şirkətlərdə əməkdaş olaraq çalışma imkanına malik olacaqlar. Bütün bunların hamısı texnologiyalar parkında nəzərdə tutulub və yaxın gələcəkdə Texnologiya Parkının istifadəsi zamanı bütün bu işlər həyata keçiriləcək. Burada bizim onlarla razılaşdığımız protokolda həmçinin ikili diploma proqramları, kompüter mühəndisliyi sahəsində ortaq proqramların həyata keçirilməsi, elektrik və elektronika sahəsində ortaq proqramların həyata keçirilməsi, kadr mübadiləsinin aparılması istiqamətində işlər də durur və artıq biz bu istiqamətdə işlərə başlamışıq. Texnoparka hazırlıq mərhələsində bu işlər çox vacib idi və aktual idi. O səbəbdən də biz bütün bu işlərə başladıq. Həmçinin digər Yıldız Texnik Universiteti ilə bizim əməkdaşlıq protokolu ötən il imzalanmışdı ki, Yıldız Texnik Universitetinin YTÜ Texnoparkı tərəfindən artıq bir çox webinarlar bizim müəllim, tələbə və professor heyətinə təqdim edilibdir və vaxtaşırı olaraq bu webinarlar təşkil edilir. Bizim əsas məqsədimiz qabaqcıl texnoparkların təcrübəsini öyrənmək, onlarda yaradılan şəraiti öyrənmək, onlarda keçirilən dərslərin metodunu öyrənmək, rezident şirkətlərin iş prinsipini öyrənmək və sənaye universitet işbirliyinin necə qurulmasını bu təcrübədən yararlanaraq öz texnoparkımızda tətbiq etməkdən ibarət. Həmçinin biz ötən il ODTÜ Texnoparkında olduq və bilirsiniz ki, ODTÜ Texnoparkı dünyada ilk yerlərdə olan texnoparklardan biridir və burada coworking mərkəzləri necə qurulur, yazılım proqramlaşdırma sahəsində hansı biliklər burada həyata keçirilir, tələbələr burada necə cəlb olunur, rezident şirkətlər burada necə çalışırlar, sənaye ilə əlaqələr necə qurulur. Yəni bütün bunları praktik olaraq biz gördük, öyrəndik və yaxın gələcəkdə bizdə qurulacaq texnoparkda bunu tətbiq edərik. Və ümumilikdə ölkədə qurulan bu modeldə ilk texnoparkdır və gələcəkdə ölkəmizdə digər universitetlərdə qurulacaq texnoparklar Naxçıvan Dövlət Universitetinin texnoparkını bir model olaraq götürəcəklər və onun əsasında quracaqlar. Həmçinin Hüseyn müəllim, ötən verilişdə biz Naxçıvan Dövlət Universitetinin xarici əlaqələrindən danışan zaman Yaponiya ilə əlaqələrin olduğu, Yaponiyadakı universitetlər ilə texnoloji baxımından bu tərəfdən də müəyyən üstünlüklər qazanacağını və o biliklərin möhkəmləndirilməsində rolu olacaqmı? Əlbəttə, biz bilirsiniz ki, Yaponiya texnologiya sahəsində kifayət qədər öndə olan qabaqcıl ölkələrdən biridir və bizim universitetin Yaponiya universitetlərlə olan əlaqəsi gələcəkdə mühəndislik sahəsində böyük töhfələr verəcəkdir və bizim heyətimizin orada səfəri zamanı müxtəlif görüşlər keçirildi və mühəndislik sahəsində hansı işbirliklər həyata keçirilə bilər, hansı ortaq proqramlar həyata keçirilə bilər, bunlar müzakirə olundu və qısa bir zamanda artıq biz həmin işlərin icrasına başlayacağıq. Professional kadrların hazırlanması istiqamında uğurlu bir yoldayıq və yaxın gələcəkdə bunun öz töhfəsini görəcəyik. Bəli, Naxçıvan Dövlət Universitetini seçən tələbələr üçün çox böyük imkanlar təklif olunur. Siz qeyd etdiniz, bəli, dövlətin qayğısı vardır. Necə ali təhsil bazasında bu prinsip davam etdirilirsə, həmçinin orta təhsildə də bu prinsip davam etdiriləcəyir. Məlumə, biz bilirik ki, sistem təlim tədris mərkəzi, onun da tikintisi davam etməkdədir və onun da nizamnaməsinə uyğun olaraq müəyyən bir proqram çərçivəsində fəaliyyəti var. Sistem Təlim Tədris Mərkəzi hazırda bildiyimiz kimi Təhsil Nazirliyinin tabeliyində yaradılır. Artıq tikintisi başa çatmaq üzrədir. Bu tədris mərkəzi yeni tədris ilindən şagirdlərin ixtiyarına veriləcəkdir və bu təlim tədris mərkəzində də əsasən müasir dizayna malik mühəndis otaqları, emalatxanalar və eyni zamanda kitabxanalar, kompüter otaqları mövcud olacaq və bununla yanaşı da xidməti otaqlar və şagirdlərin hazırladığı layihələrin nümayişi üçün sərgi salonunda olması nəzərdə tutulubdur.
Ve əlavə olarak da burada təbii tədrisin başladılması için Təhsil Nazirliyi tərəfindən proqram hazırlanır. 2 illik tədris proqramı hazırlanır ki, bu proqram əsasında dərslər tədris olunacaqdır. Ve əvvəl də qeyd etdik dedi ki, bizim ümumi təhsil məktəblərində bacarıqlı şagirdlər, istedadlı şagirdlərin bazası yaradılıbdır artıq. Bu bazada olan şagirdlər ilk öncə orada iştirak edəcəkdir ki, bunlar ve əlavə olarak da bir de eyni zamanda 6-7 sinif ərzün yani nəzərdə tutulubdur bu. Ceyran Məmman, mən çıxışına bir əlavə də etmək istəyirəm ki, sistem təhsil mərkəzinin qurulması ümumilikdə müxtəlif respublikada Naxçıvan Dövlət Universitetinə qəbul olacaq tələbələrin artıq hazır biliklərlə universitetə gəlməsinə zərurət yaradacaqdır. Yəni tələbə orta məktəb dövründə öyrəndiyi rəqəmsal bacarıqları daha da təkmilləşdirəcək universitetdə, texnoparkda tətbiq edəcək və daha formalaşmış, daha nümunəvi tələbələr ixtisaslı kadrlar cəmiyyətə buraxılacaq. Məhz bu baxımdan stil mərkəzinin qurulması və bunun universitet ərazisində qurulması bizim üçün də böyük yəni yollar açır və biz gələcəkdə burada baş tutacaq sərgilərdə, festivallarda və həmçinin təlimlərdə Naxçıvan Dövlət Universiteti olaraq işləyəcək eləyəcəyik. Burada universitet orta məktəb işbirliyi də təbii ki baş tutacaqdır və burada ixtisaslı kadrların hazırlanması istiqamətində bir iş aparılacaq. Hüseyin müəllim vurğuladı və ona da əlavə olaraq onu da qeyd edək ki, STEM təlim tədris mərkəzinə şagirdlər yəni dərsdən sonra həftənin 6 günü cəlb olunacaqlar. Burada əsasən hazırlanmış proqram əsasında mikrobit, Arduino texnologiyaları və eyni zamanda robot texnika, elektrik mühəndisliyi və əlavə olaraq drone layihələrinin hazırlanması və s. proqram üzrə yəni mövzular şagirdlərə öyrədiləcəkdir. Və burada onu da qeyd edək ki, şagirdlər artıq mütəssis məktəblərində əldə etdikləri bilikləri daha da təkmilləşdirmiş formada, yəni yeni layihələrin hazırlanmasında, araşdırmaların aparılmasında həyata keçirilir. Bəli, sizin qeyd etdiyiniz bu faktlar irəlidəki dövrdə məhz rəqəmsal bacarıqların daha da yaxşı mənimsənilməsi, möhkəmlənməsi istiqamətində mühüm yeniliklər olacağını demək olar. Təşəkkür edirəm iştirakınız üçün. Artıq vaxtımız yekunlaşdı. Bugün biz çox mühüm bir məqamları qeyd etdik. Onu da vurğulayaq ki, Naxçıvan Muxtar Respublikasında əsas tutulan bu prinsip, ölkədə tutulan ümumi prinsipin bir tərkib hissəsidir. Bilirik ki, ölkə prezidenti Cənab İlham Əliyevin müəyyən etdiyi Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərdə məhz bu insan kapitalı, innovativ mühitin yaradılması və inkişafı əsas hədəflərdən biri olaraq qeyd olunubdur. Təkrar təşəkkür edirəm iştirakınız üçün. Bəli, hörmətli tamaşaçılar, bugün biz çox mühüm bir məsələdən danışdıq, hansı ki dövrün tələbidir, İKT sahəsində olan yeniliklər və onun tətbiqi. Növbəti verilişdə başqa bir aktual mövzu ilə görüşənə dək, sağ olun, sağlıqla qalın.